Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad va ali Muhammad. Siz dəyərli tamaşaçıları Xoşbəxt Ailə verilişində mən Ramiz Həsənovun təqdimatında salamlayırıq. Qeyd edim ki, dəyərli tamaşaçılar, ötən verilişimizdə ailənin əhəmiyyəti barəsində danışdıq. Ailənin əhəmiyyətindən, ailə qurmayanda necə olur, insan necə yaşamalıdır. Bu barədə danışdıq. Bugünkü verilişimizin mövzusu isə ailə mövzusunda danışmağın vacibliyi və əhəmiyyətidir. Niyə biz bu ailə mövzusunda danışmalıyıq ki, cəmiyyətimizdə insanların ailəyə baxışı dəyişməsin və cəmiyyətimizdə ailə institutu deyilən anlayış məhv olmasın. Və bugünkü verilişimizin qonağı da Höcətül İslam Vəl-Müslümin Əhməd Məbhuti. Ustad, xoş gəlmişsiniz efirimizə. Təşəkkür. Dəvətimizə qəbul edib gəldiyinizə görə təşəkkür edirik. Buyurun, eşidəyiz. Bismillahirrahmanirrahim. Allahın adı ilə başlayırıq. Ailəm olsun da bir dənə ilə ola bilə bu sualı ki, siz buyurdunuz. Bu elə cəmaata da bu sual ola ki, əgər ailənin tarixi, insan boyu tarixi vardır, qədimi bir şeydir, İndi söhbətə nə ehtiyac var? Qədimdə elə insanı ailəyə görüblə, ya ailədə böyüblə. İndi söhbətə ehtiyac var bu axta. Bu axta deməliyik ki, bəli, tarix boyu ailə varmış və olub inməyəcəm. Amma insanlar dəyişilirlər. Mədəniyyətlər dəyişilir. Bəli, özləri də dəyişilir, mədəniyyətə də dəyişilir. Belə deyək ki, bir insan min il boyu yaşayıbdır, belə deyək ki. Və əgər bu haqda bu təlim görməsə, bunun zəfələri, o minusları çox olacaqdır. Mənfiləri, bəli. Bəli, mənfiləri çox olacaqdır. Baxın, hər insan özü, öz doğranışının üstündə təlim geçir. Misal üçün, əxlaqda danışmağa ehtiyac var. Yaxsı əxlaq insanlar olublar, əxlaqla olub belə keçək, gözəl insanlar. Onların olub bizdəcə bunu həyata geçirməsinəcə öyrənək. Bu xüsus ki, bu teori elmi deyil. Ailə idarə eləmək, ailə qurmaq teori deyil. Teori olsa, fəqət zihnidə ola, adam elə öyrənə qutulayacaq. Amma bu əməlidir. Əməli olan işlərə təlim çox lazımdır. Mən misal üçün hərdən vururam, misal deyərəm bunu. Görürsən, biz istəyir bir nəfər sürücü olsun, bir maşın sürsün, bir şəxsi, xüsusi bir maşını sürsün. Bu eləyə bilər ilə səndən mənə baxsın, öyrənsin, deyirlər, yox. Bu cəhkərə təlim keçir. Təlim keçir. Təlim keçir, imtihanı da cəhkərə. Bir imtihanı da var da bunun. İmtihanı da buna bir dənə təsdiq verəcəklər. İndi sənin təsdiqin var, eləyə biləsən, neynəyəsən? Bəli, maşın sürəsən. Olmasa cərimədir. Axtıyıq, niyə cərim eləsiniz bu laxı? Bu nəmək günah eləyibdir? Öz maşını deyil, öz oturub. Qanunsuz iş görür. Bəli, bir problemi qanunsuzluqdur. Mümkün ondan mühümmi, əvvəl o var, ondan sonra qanunsuzluq. O, bu da deyirlər ki, bunun əyə təsdiqi olmasa, yaxcı bu bacarmasa maşın sürməyi, bu sabahlama avariya düşər. Özü, özcəsində neynəyər? Məhv eləyər. Çün bir dənə insanın və bəlkə insanların həyatı bu da xətərdədir, ona gəl bu cək qayda qanun qoyar. Gətiblər qayda qanun qoyurlar. Deyiblər, bəli, bu təlimi cək geçsə, onun cək təsdiqi olar. Olmasa bunu tutarlar, cərim elərlər və taxir. Bəs bu nəticəyə gəlir ki, ailə mövzusunda danışılmasa, zaman-zaman cəmiyyətdə fəsad yaranır. Aha, istəyir bunu deyək elə deyən ki, əgər ailə mövzusunda danışılınmasa, biz amadəsizlik, bizdə heç tür amadəcilik yoxdur, varid olaq ailəyə. Bu da sən səhvə yolu etsin. Hazırlıq yoxdur. Hazırlıq yoxdur, ha. Mən tanımıram əslən kimdir. Mən kişi xaylağıyam, öz psixolojinə bilirəm nə var. Amma tərəfin ki, tərəfdə düzdür insandır. Amma kişi xaylağı deyib, bu qadındır. Qadın da, özü qadındır, özünü yaxşı tanıyır. Amma İnsan üçün ondan ailə qurur, o ibarətli bir dənə oğlanla, kişi xaylağına, onun o psixolojisini bilmir. Bu cəhə təlim cəhə görə. Və hətta buna qayda qanun lazımdır. Nə üçün?
Buna görə ki, bu elə iş oldu, bu ailənin sədrində, bu deyim, mən bu ailənin kişisiyəm, ya bu ailə, mən qadınıyam, mən istəyəm, bu da həyatımı sürəm, oyda bu, bəli, səhvlərə yol verməyən. Və oyda xətərini açdı, çox xətərlidir, məsələn, bəli. Oyda nə səhvlər vardı? İki nəfərci bibi ilə ailə qurur. Əgər bunlar bibilərini tanımasalar, bilməsələr doğranışlar bibilərinin nədir olacaq, nədir məhəbbət eləyəcəklər, nədir məhəbbətə cavab verəcəklər, nədir hörmətli danışacaqlar, nədir hörmətli danışana cavab deyəcək, əksürəməl göstərəcəklər, onda da böyük problemlər yaranacaq. Olan bir problemi, bu da ayrılmaqdır, təlaq. Təlaq budur, razılaşmıdır. Ya qız oğlanın razılaşma həyatı davam versin, ya oğlan. Nə olur? Əy uşaqlar olmasa iki nəfək bibi ayrılandan bir mənfilə olur. Amma əgər bunların uşaqlar olsa, oyda böyük faciə baş verir əslə. Bəli. Faciə nədir? Bir uşaq dədənəsizlik çəkilir yetimxanada böyüyə. Ya xey yetimxanaya qoymur, qoruq oğlanda qalsın. Oğlanda böyük, bunun anası yox da yanında. Nəvazişin bir hissəsindən belə deyə məhrum olur. Məsələn, atadadsa, ana nəvazişindən uzaq qalır, anadadsa, ata nəvazişindən uzaq qalır. Əgər atanı əldən verəndə, məsələn, ana ilə yaşayanda bunda kişilik hissəsi, atalıq duyğuları oyanmır. Bəli, biz bu cəmiyyətimizdə görmüşük, yəni ətrafımızda olan insanlarda ki, bu cür hadisələr, təlaq baş verəndə, ayrılıq baş verəndə, oğlan uşağı əgər ana ilə qalıbsa, o oğlan uşağında, məsələn, deyək ki, kişilik xüsusiyyətləri zəif olub. Zəif olub. Əksi də vardı. Əgər bu kişi ilə qalanda, ata ilə qalanda, kişi xüsusiyyətləri bunda yaxşı olur, amma bu məhəbbət göstərməyi bacarmır əslən. Bir növ zalim və qəddar bir adama çevrilir. Bəli. Və gələcəkdə ki, o insanlar ki, ətrafda olur, məsələn, cinayət hadisələri falan, bunları statistikasına baxıblar və baxıblar ki, o insanların əksəriyyəti ana məhəbbət olmayan insanlar. Bulay o xətərin demək olayla belə yaxınındadır. Elə zübül deyirlər xətərə var. Bir adam ki, ailədə böyüyübdür, onu məsələn istəsən, yoldan çıxaldasan, əgər məsələn ona 100 dərəcə biz hesablasan, onca zəhmət çəkəsən, amma o ki, təlaqdadır, atanası ayrılıbdır, ya yetimxanada böyüyüb, oyunda bunu, buna 100 dərəcə lazım, buna 10 dərəcə biz zəhmət çəksən, ona ayağı zübül deyər, gedər, düşər. Problemlərə. Niyə? Məhəbbət görmək. Bir yəldənə vəcə məhəbbət elədi, o özündən çıxar. Heç bilməz ki, bu yola getməlidir, ya getməməlidir. Məxsusən qız uşaqlarında atalar buna diqqət eləməlidirlər ki, qız uşaqlarına daha çox diqqət qayğı göstərməlidirlər ki, o qız ata məhəbbəti ilə qəlbi dolsun və kənarda müəyyən bir yaş həddinə çatanda başqa bir oğlan gəlib onunla belə deyə münasibət təklif eləyəndə daim açıq olmasın o münasibətə. Çünki qəlbi bir ata məhəbbəti ilə dolu olur. Dəqiqə. Onun görə biz deyək ki, ailənin bəhsində danışmaq, ailə qurmağın danışmaq budur ki, bu məlumat deyilinsin, sual olsun, cavab verilinsin. Tabi tam hiss eləyək ki, bu barədə danışmağa yeri var. Öyədə nə bilcələsiniz? Biz burada bir qıssa danışırıq burada. Bəlkə çox söhbətlərə yeri var idi. Nə mənə onun zihnində olan suallar var? Bunlar deyilə, cavab verilə. Yəni, bir hərəkəti ola, hər insan, ağalla, xanım ola, qız ola, oğlan, hərəkəti eləyə öz məlumatı yuxarıya aparıya. Bilə ki, nə cür doğranışacaq, nə cür cavab verəcək, nədir o içərisində olan hissləri bəyan eləyəcək. Bunlar ailədə çox zərurdur. Biri əgər bacarmasa, bu ailədə sonra əgər şikəst yəsə, onun ailəsi cürəbə-cürə problemlərə düçar olsa, bu da özünü cəhmə ləmət eləyir, özünü cəhdanlayır ki, mən bu haqda heç məlumatım yoxdur. Bəs sizin sözünüzdən bu nəticəyə gəlirik ki, ustad, yəni ailədə ayrılıqların səbəblərindən biri, bu mövzuda danışılmır. İstər qadın, istər kişi tərəf, bəy və xanım tərəf bu mövzuda məlumatsızdırlar. Yəni, ailənin təlim tərbiyəsi, öz vəzifələri, qadının vəzifələri, kişinin vəzifələri, bunlar barəsində məlumatsız olduqları üçün bu gətirib, belə deyək, boşanmalara, təlaqa gətirib çıxardır və bu da bir fəsaddır ki, cəmiyyətdə. Bir səbəbi budur, çoxlu səbəblər ola bilər. Bəli, amma bir dənə mühim səbəblərindən ki, bahis səbəb olar ki, ailə möhkəm olsun və ya əgər bu haqda məlumat olmadı, danışılınmadı, bəli, ailənin
ayağı bir yerə bağlı olmasın, tez bulay təlağa çəksin, bir səbəbi budur. Hala başqa səbəblər də var ki, eləyə bildik sonra deyək. Üzürsən, bir neçə dəqiqəli qısa məsafəyə ayrılaq, ondan sonra davam edəcək. Bəli, əziz tamaşaçılar, qısa fasiliyə ayrılırıq, ondan sonra yenidən studiyadayıq. Xoşbaxt ailə odur ki, onlar qarşılıqlı bir-birinə hörmət eləməyə bacarsınlar və bir-birinin günahından keçə bilsinlər. Ona qədər, əgər bunu bacara bilsələr, mənim yaşıma qədər qalıb ailə saxlaya bilərlər. Və bununla da özlərinin həyatını xoşbaxt keçirmiş olurlar. Ailədə xoşbəxtlik bir-birini başa düşmək, bir-birini tamamlamaqdır. Tərbiyəli övladlar böyütməkdir. Xoşbəxt ailə həyatı üçün Peyğəmbərimiz buyurur ki, birinci növbədə yaxşı şəxsiyyətləri yetişmək üçün analar lazımdır. Kişi və qadın eyni hüquqlara malikdirlər. Ər evinə köçəndə Həzrəti Əli əleyhissalamdan gəldilər Peyğəmbərin huzuruna. Ya Rəsulallah, bizə inşallah vəzifələrimizlə bizi tanış eləginən. Peyğəmbər Rəsulü Əkrəm Qiramı dedi ki, ya Əli, ölün çöl işləri, evin çöl işləri sənin boynuna düşür, kişinin boynuna, daxili işlər xanımın boynuna düşür. Düzgün ailə qurulsa, Allah qoysa inşallah Allah deyən, oradan evladlar çıxar, Allah qoysa nə validən inciyər, nə də evladlar inşallah ki, narahatçılıq çəkər. Xoşbəxt ailə modelinin ümumiyyətlə baxanda, dünya praktikası kontekstindən götürəndə müxtəlif tərifləri ola bilər. Müxtəlif cəmiyyətlərdə xoşbəxt ailə müxtəlif şəkildə qəbul edilə bilər, amma Azərbaycan mühiti özünə məxsus bir mühitdir. Azərbaycan xalqının milli mənəvi dəyərləri var, milli mənəvi dəyərlərlə yanaşı ailə prinsipləri var, tarixdən gələn dəyərlər sistemində ailəyə münasibət modeli var. Və Azərbaycan xalqının bu modelə yanaşmasında tarixə, köklərimizə, dəyərlərimizə sadiq qalaraq müasir bir baxış formalaşdırmalıdır. Xoşbəxt ailə o ailədir ki, sadəcə xoş günlərdə deyil, sadəcə rahat vaxtlarda deyil, çətin dövrlərdə də, mürəkkəb zamanlarda da, maddi və mənəvi cəhətdən çalxantılı vaxtlarda da bir-birinə sahib çıxa bilsin. Bəzən görürsünüz ki, ailələr fərdi maraqları, ailə maraqlarından üstün tutaraq, xırda və bəsit mübahisələr zəminində ailəni sonlandırmağa yönələcək addımlar atırlar. Ancaq təəssüf ki, etiraf etməliyik ki, burada ən çox əziyyət çəkən, ən çox sarsılan uşaqlar olur. Xoşbəxt ailələr isə nəticədə, belə deyəndə, xoşbəxt cəmiyyət formalaşdırır. Yəni, biz ailələrimizi xoşbəxt görsək, cəmiyyətimizi xoşbəxt görmüş olacaq. Bəli, əziz tamaşaçılar, yenidən sizə studiyamızda salamlayırıq. Verilişimizin birinci hissəsində ailə mövzusunda danışmağın əhəmiyyətindən, zərurliyindən danışdıq. Növbəti bir günümüzdə aktual olan məsələlərdən biri haqqında danışacaq ki, ustadımıza sualımız o olacaq. Sualımız budur, ustad. Bugün cəmiyyətimizdə qız və oğlan dostluğu var və bu qərbdən gələn bir təbliğatdır. Boyfriend, girlfriend və bu barədə istəyirik danışaq ki, bunun fəsadları nədir, bu İslami cəhətdən bunun, şəri cəhətdən bunun hökmləri nədir, bunun bizə müsbət və mənfi tərəfləri nədir? Buyurun, ustam. Bismillahirrahmanirrahim. Sizin bu sualınızı biz daha da o mübtəlabih mövzulardan, yəni çox yerlədə bilən ki, problem var. Bəd, amma İslam buna nə cür baxır? Dedik ki, İslam ailəyə dəyər verir. Görür ki, ailə olması zərurəti var və bu vaxtda çoxlu tapışırıqları var. Amma oğlan qız dostluğu nə cürsünədir? Bu aya belə sual edə bilir ki, bu ailənin yerində dura bilər ya duramaz. Baxın, bilənci işlər çox yerlədə çalışıblar. Amma qərbidən gəlib, başqa yerlədən gəlib, düz. Onlar çalışıblar, bunu ailənin yerinə qoysunlar. Yəni, qərb bir növ təbliğat aparır ki, ailənin ailəyə ehtiyac yoxdur. Elə qız oğlan dostluğu kifayət eləyir. Bunu deməz. Bunu istəyim, artıram ki, düzdür, indi bu zamanda qərbi mədəniyyətidir bu. Amma bu mövzu tarix boyu varmış. Quran buna iki ayədə işarə eləyibdir.
Yəni belə deyil fəqət indidir. Yox, var idi imtihan. İndiki mədəniyyətdə çalışırlar təbliğatla nəsələ buna cəmiyyət arasında yer açsınlar ki, elə bu elə olsun elə. Və çox dilə qabağa gediblər elə. Müsəlman ölkələrində bu elə özünə yer açıbdır. Xüsusən ki, indi internet gəlib, əlaqələr uzaq yerlərindən rahat yaranıb, bu çoxdur təbliğ olur və çoxdur rahat olur. Amma bu təzə mövzu deyil, zatı təzə deyil. Çoxlar deyirlər ki, şəhət dində bu barədə danışıq yoxdur. Xeyr, bunda nə tənha Peyğəmbərimizin sözlərində, əsli Quranın özündə, ki, Quran özü konstitusiya mənasındadır. Orada gəlibdir. İki ayada buna baxılınır. Həm oğlan dostluğu, həm qız dostluğu. Göy ayı, biz Quranın baxımından oğlanla qızın bir-birinə əlaqəsi ola ki, nikah çərçivəsində olmayan, Yəni, bir qeyri-rəsmi əlaqə deyək buna. Qeyri-rəsmi deyəndə bu mənidir. Rəsmisi budur, biz dostuq. Heç qünə vəzifəli bir-birimizə yoxdur. Heç qünə qayda qanuna, öz əlamızda qol çəkməmişik ki, mən məsələn bu xanımla ya qadın bu kişi ilə ailə bu olmayan. Birinci ayə Nisa surəsində ayə 25-dir. İkinci ayə Maidə surəsində 5-ci ayədir. Bu iki ayədə buna işarə olub. Birində buri vələ mütəxizatı əxdan. Bürük ki, qızlar oğlanlarla dostluq eləyə bilməz, düz deyil şəriət baxımından. O bisayədə buri vələ mütəxizi əxdan. Oğlanların da haqqı yoxdur, qızlarla dostluq eləsin. Yəni, biz bu bəhsi mənəliyə budur ki, qədimdən bu hiss ki, insanda vardı, Ola bilər ki, tarix boyunda da bəzələ çalışıblar ki, bu işi görsünlər ki, biz ailə qurmaq məsuliyyəti var, çətindir. Elə bu düzü dostluq eləyək. Quran 1400 il bundan qabaq buyurubdur ki, bu düz Mümkün deyil. Deyil bu. Bu düz yol deyil. Gedirlər, vəl aman bu düz yol deyil. Şəriət o şeylər ki, deyil, caiz, yaxcı, düz yol. O şeylər ki, deyil, həramdır. Nəinki getmək olmaz, sən ixtiyarı var, gedə bilirsən. Vələ bu, amma ayəndəsi peşmançılığı var, narahatçılığı var. Quran ona gəlib, o zaman deyib ki, oğlanın, qızın dostluğu düzdəyir. Bəs nə mənə düzdür ailə qurmaq? Yəni, insanın fitrətində olan bu his ki var, Bəli. Qarşı cinsə qarşı. Bəli. Bunu Allah ailə təməlləri üzərində Bəli, o da mənə eləyib. Onu da gətib gəşək çərçivadar mənə eləyibdir. Baxın, Quranda iki yerdə, odur ki, mən hələ axtarışdım, tapdım, iki yerdə səratən buyurur ki, oğlanla qızın əlaqəsi ki, naməhrəmdirlər. O üçün məhrəmdir bacı qardaş, o heç, onlar həmişə əlaqədədirlər. Və öz qayda qanun əsaslarında məhrəm. Amma naməhrəm ilə əlaqə yaratmağı Quran gəlib ailə çərçivəsində mənilibdir. Baxın, surə iki surədə gəlibdir. Həm Məarid surəsində 19-cu ayədə gəlib, 4-5 ayəd albadal və həm də Müminun surəsində ayə 5-dən 3 ayə bəyan olur. Mən onun ayəsini Quran üzündən istəyə baxan üçün çox mühimdir. Bu elə gəlir, o birisini də bizə qəşək məna eləyir ki, bununla başqa əlaqələr düz deyirlər. Oğlancı, dostluğu da Allahımızın ifadə edir. Müminin surəsini oxuyuram ki, bunlar ailə şəbihəmdir, eynidirlər. Bismillahirrahmanirrahim. Buri vəlləzinəhum lifurucihim hafizun. Müminlər olaydılar ki, özlərinə hafizlər, yəni cins əlaqələr başqası ilə olmaz. Qoruyurlar özlərini. İlla alə əzvacihim əvmə mələkət əymanuhum. İlla, yəni istisnadır. Yəni, heç cürə cinsə əlaqələ olmaz, illa istisnadır. Yalnız ələ əzəb. Mədələ, öz həyat yoldaşları ilə. Bu düzdür. Oma mələkət əymam. Ya, onlar ki, kənizləri var. Ki, kəniz mövzusu o zaman var idi. İndi yoxdur. Yəni, indi yoxdur. Bəli, tamamdır. O vaxtı danışmağa da yeri yoxdur. Ona görə bu ikiyin də biri yoxdur, qalıb bir danas. Ona mənədir? Həyat yoldaşı tutmaqdır, nikah qurmaqdır. Bəli, bunlar öz həyat yoldaşları ilə bu əlaqələr ola bilər, başqaları ilə yox. Fəinnəhum qeyru məlumin. Bunlara heç günə məlamət danlamaq yoxdur ki, sən niyə ayrısı ilə yoxsan, fəqat öz ailə ilə. Bunu Quran məna eləyir bizə, Quran ifadə eləyir bizə ki, müminlə bilənci bir insanlardırlar. Bəd cəlib bıdımın devamında buyuruyor, fəmənib təğa vəra əzalik. Hər kim bundan qırağa çıxsa.
Nədən? Yəni ailədən öz həyat yoldaşına əlaqəçə quracaqdı. Şəhər onu düstayır. Bundan qırağa çıxsa fəulaike humul adun. Bu nə mənadır? Fəulaike humul adun. Bunlar təcavüzkar insandırlar. Yəni, bunlar qanuni, qaydanı pozan insandır. O iç Allah tərəfindən qayda qanundur nədir? O bu iç insanların cinsi əlaqələri fəqət ailə çərçivəsindədir. Bundan başqa yolu yoxdur. Hər kim bundan çıxsa, bu qanun pozandır. Ona görə deyək ki, ayrı-ayrı kişi ayı işarə elədi ki, Quran oğlan dostluğu, qız dostluğuna yaxşı baxmır. Bürük olay nə mənədirlər? Olayca insan həyatında olmuyor. Və bəzi minuslara da işarə edir. Bu ilə subay kimin olur da biləncə insan. Çünki niyə? Dostluqdur. O məniyyə ki, indi mədəniyyəti qərbdə gedir, bizə də gəlir. Bəli, heç sərtüməsi yoxdur. Bir gün bundan var, bir gün onunla var, gündə biri ilə var. Heç günə məsuliyyət də daşımır, heç günə ona vəzifəsi də yoxdur. Quran bunu düz saymır. Necə biz görürük ki, oğlan gəlb pulunu xərcləyir, hesab kitabla xərcləyir. İnsan həmişə xərcləyəndə deyir ki, mən bunu xərcləyəm, bunun faydası nə mənədir? Bir cıqqı baha olanı almır biz adı. Bir cıqqı balıdı, baha da qiyməti. Yaxçı şeydir, amma qiyməti 30%, 40% baha deyir, yox, almıram. Çünki niyə sərf eləməz? İnsan bu qeyri-qanunlu əlaqələrdə də bu növ hesabat aparmalıdır. Bəli, baxın. Burda ki, ailə quranda sən əcəb olmanı bir dənə kişisən, istəyirsən mali baxımından öz yoldaş və xərcləyəsən, o da mənəvi baxımından sənə xərcləyir. Əgər biz gələk bu ailə çərçivəsini qoyaq, qıraq, geçək obisi yolla, onda məmulən 90% bu üçün qızlar uduzacaqlar həyatı. Niyə? O gəlir, o pul xərcləyir, pul gözə gəlir. Amma onun məhəbbəti, onun amma gözəlliyi gözə gəlmir. Tərəf deyir, gəldi, 5 gün mənlə vardı, qutardı, getdi də nə olar? Sabahlarımı başsız qalacaq. Amma Quran gəlir buna, deyir ki, Quran deyir ki, insanlar ailə çərçivəsində gərək yaşaya və bu da mədəniyyətli, yaxşı insanlar tərbiyyət olar. Amma dostluqda insanların tərbiyyəti olmaz. O da bir gün olar, bir gün başsız qalır. Ona görə indi qərb mədəniyyətə ki, bu gəli, o da heç vaxta uşaqsat da olmur. Deyirlər, niyə? Deyir, biz dostuq. Mənisi də özün üstündə dostuq, yəni biz həmişə bir-birimizə dayaq duran deyirik. Artıq qərb ölkələri də bu həmən oğlan-qız dostluğu müəyyən fəsadlara səbəb olur orada. Məsələn, deyək ki, Norveç və Finlandiya, bəzi ölkələr var ki, bunlar Avropa ölkələri artıq nəsil artmır, insan davam etmir orada, insan nəsil artımı baş vermədiyinə görə. Onlar başqa ölkələrdən, əsasən də müsəlman ölkələrindən mühacir qəbul edirlər ki, onlar gəlsinlər və uşaqlar orada dünyaya gəlsin, onların mədəniyyətində formalaşsın. Çünki nəsil artmır, bu hamısı fəsada səbəb olur. Bu da buyurduğunuz da düz bəli fərmanışdır. Mütləq bu idaməsində olacaq da. Çünki bunlar əvvəldən qəsdlər dostluqdur, qəsdlər ailə qurmaq deyil ki, onu istəmirlər uşaqlar da olsun. Bəli, istəməyəndə bəli, sabah cəmiyyətdə də təsirini qoyacaq. Mənim izahım budur ki, demək olar ki, bu elə belə subayla yaşamaq kimi şeydir. Fəqət bir cinsəl ağda istəyir özünü, bir ehtiyacını ödəsi. Dəhalə ki, ailə bütün ehtiyacları ödəyir. Amma Quran, o aramlığı ki, ailədə insan tapır rivayətdə, hədislərdə biz görürük, o aramlığı insan oğlan-qız dostluğunda tapa bilməz. Bəli. O əslən elə uğurluq üçün bir şeydir. Hətta mədəniyyətdə də eyb saymasalar, amma özləri bilirlər ki, bir ilə dayaq durmayacaqlar. Mənəvi faydalar yoxdur. Ona görə Quran buyuruyor ki, litəskunu ilə yaxşı ayəsini oxuduq. Əhəmiyyət bəhsində bunu dedik. Bir dənə faydalanan bu ki, insan da aramlığa yetişir. Aramlığa yetişir ki, mən biləyim ki, bu mənə qalandır. Yaxşı? Bəli. Davamı vardı. Amma dostluqda bu hissi yoxdur əslən. Heç bu hissi yoxdur. Deyir, indi varam, 5 dəqiqədən sonra yoxam. Ona görə o idi, heç günə özündən bir fədakarlıq da eləməyəcəkdi. Eyni bu üçün, sən məsələn bir evə gedirsən, nəcə olsan 5 dəqiqədən müstəcir olursan. Müstəcir yanımı nə? Mən bu evi cari eləmişəm 5 günlə, istəyirəm gedən bir yerə qalan 5 günlə. Kiraya qalan. Kiraya eləmişəm. Yaxdı, o da nəcür baxsın sən o evə. Nə o evin sən suyuna cəməllə baxsan, deyirsən, mən sənə bir fayda götürəm, qaçsam. Sahibi olmadığın üçün can yandırmır insan. Ay, sağ ol. Sahibi də sən üçün. Onu can yandırmayacaq. Onun bir yeri xarab oldu, ötür. Mənə nəyini eləb xarab olsun da.
Fəqət sən o da bir balaca, bir üç gün öyrə yatasan, istifadə eləyəsən, kirayə evində gedəsən. Amma bir də ev özüyün ol, ona nə cür baxasan? Deyirsən, bura mənim evimdir. Bir quşəsi, bir balaca hissəsi bunun. Məsələn, su verirsə, damsa, ya ayı problemiyyəsə tez götürsə, ora xərcləyirsən. Və xərcləyəndə də sən bunu özüvə cərimə bilirsən, ya özüvə qiymət verirsən ki, bu mənimdir. Nə cür baxasan? Xeyr, mənfəətdir kimi baxırsan. Özüvündür bu da. Çünki niyə? Ziyanı yoxdur bu. Amma özcəsi olanda o da qorxusan xərcləməyə ki, bu gün gedər, sabah gəlməz, bu mənimdə heç. Yaxşı, pəs diqqət eləsək biz burada görürük. Bir dənə mən sadə ev kirayəmanla pastayan ev mənim olanda nə qədər insan hissiyatında fərq eləyir. İnsan özüyün olanda ev gətirir, tam yetişir buna qəşə. Səliqəli, təmiz saxlayır, hər zadına yetişir, lazım olsa pul da xərcləyir. Amma kirayə olanda deyir, mənim nə ki, ev sahibi özü bilə neyini. Mən 5 gün burada 3 günə kirayə eləmişəm, istifadə eləyim, gedim. Çox fərqləri var idi. Münta təəssüf olsun ki, vaqan təəssüf verir ki, gətirirlər, bir cürə bunu reklam edirlər, təbliğ edirlər bizə ki, biz belə fikir ki, bu təzə bir şeydir, İslamın da xəbəri yoxdur. Dəhələ çıxıb indi cürətən, ayə var Quranda. İşarə elədi, Maidə surə 5-də gəlibdir. Deyir, dost tutmaq düz deyil. Çün oyda bu məsləhətlər, mənfəətlər ki, vardır, sakitdir, o da yaxdı insan tərbiyyət olması, insan ürək bağlaması, yoxdur bu dostluqda, ailədə bunlar vaydı. İndi elə ailələr vaydı ki, 80-90 yaş var, görürsən, qarayıb, amma ikisi bir-birinə elə bir həmişə, min illik boyu qalandı. Bir-birinə ürək yandırır, xüsusən yuxarı yaşda. Aşağı yaşda həcə fəqət, məsələn, bir xas bir şeylərə görə adam ehtiyac olur. Yuxarı yaşda onlar yoxdur, amma bunun mənəviyyəti var, bunun mədəniyyəti var. İnsan sizə bir ilə düzgün yaşasın, etimad eləsin ona, xəyanət görməsin. Bunlar ailədədir. Ona görə biz gələn bəhslərimizdə də inşallah buna işarə edəcək ki, şəriət görsən, məsələn, bir nəfərlə ailə qurduğunca əmin olasınız biz. Əmin olasınız, yəni mənə. Yəni, heç qünə çərçivədən çıxmayasınız qırağa. Bir-birizə qulluq eləyəsiniz. Ona görə deyir ki, bəli, sonra bəli, bu üçün, məsələn, ağanın, yetişinin həyat yoldasına gülməsi həsənədir. Gülməsi həsənədir. Niyə? Bu bahis olur ki, bu ailə çərçivəsi mühkəmlənsin. Bir-birinə qulluq eləməsi rəhmətdir. Həy cürə məhəbbətlər elə bir-birilərini Allah həsənə sayır. Ya buyur ki, bunlar bir-birilərinin narahat yazsalar, bu xoş deyil əslən. Namazı qəbul olma, tayin ki, bu gələ həyat yoldaşı neyə razı edir? Bunların arasında küsürlük şey olmuyor. Bax, bir, İslam belə baxır ailəyə ki, bu bir dənə bəli, binadır, bu bir quruluşuqdur ki, davamı olacaqdır. Davamı olacaqdır. Bəlkə nə tənha bu dünyada, bəlkə gələn dünyada bunlar, bəli, burada quruluşu yaxcı qursalar, gələn dünyada da bunlar bir nə olacaqlar. Bu, mənim bir söz yadıma düşdüm, o da deyim. Həzrəti Xədicənin halatında var ki, axır ömründə, bəli, Peyğəmbərdən soruşdu ki, ya Rəsulallah, o dünyada, bəli, insanlar da bir-birlərlə ailə, mənzul insanlar ailələr, bir-birlərlə yaşayacaqlar. Bəd, buyurdu ki, bəli, istəsələr ola. Buyurdu, mən sənlə olacaq, sən o dünyada mən sənlə olum. Nətənə bu dünyada ki, ey belə, çətinliklər, zəhmətlər görübdir, istəyir ki, hətta aləmi ahirətə də olsun. Mütləq onu burada qazanıbdır. Burada, bəli, siz bilirsiniz də, Xədicə nə qədər Peyğəmbərə fədakarlıq elədi, malından keçdi nə qədər. Ən böyük puldarlaydan idi, Məkkədə hamısını verdi, Peyğəmbərin yolunda xəşlədi. Bəli, ailənin buradan çıxır ki, insan ürək bağlasa ailəyə, bəli, ondaca hər zadını verəcək. Bu, fəqət ailə çarçıbədir. Ayrı yerdə belə bir zadımız olmayıbdır və olmayacaq. Ona görə dostluqlar da həmişə qısa vaxtdadır, sonra dağılır, sonra aralarında kin olur və nə olur ki, bunlar dünya, bəli, qərbin təcrübəsi çoxdur da. Bizə ey belə təcrübəsi var idi ki, hansı dostluqlar edilər ki, ailə ola ürünsə yaxsı tərbiyyət olur, heç. Dostluqlar elə belə gedir 5-3 dəqiqə, ondan sonra bir səmərəsi olmur. Bəli, ustad, təşəkkür edirik sizə, istifadə etdik. Bəli, əziz tamaşaçılar, mən Ramiz Həsənovun təqdimatında xoşbəxt ailə verilişinə baxırdıq. Demək, bu verilişimizdə
ailə mövzusunda danışmağın əhəmiyyətlərindən, bunu cəmiyyətdə, bu mövzuda təbliğatın əhəmiyyətlərindən danışdıq və qız-oğlan dostluğundan danışdıq ki, cəmiyyətimizdə qeyri-qanuni dostluqlar və əlaqələr fəsada səbəb olur və ona görə insan ailə təməlləri üzərindən hərəkət etməlidir, İslamın buyurduğu ailə qanunlarına riayət etməlidir. Gələcək verilişlərimizdə ailə mövzusunda olan digər mövzulara da toxunacağıq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.